Mingəçevirdə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş tədbir keçirilib. Tədbirdə icra hakimiyyətinin hüquq mühafizə orqanlarının idarə, müəssisə və təşkilatların əməkdaşları, eləcə də şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə ümummilli liderin abidəsi ziyarət edilib, önünə gül dəstələri düzülüb. Unudulmaz xatirəsi dərin ehtiramla yad olunub. İştirakçılar daha sonra Heydər Əliyev mərkəzinin foyesində Ulu Öndərə həsr olunmuş fotosərgi ilə tanış olublar. Tədbirin rəsmi hissəsində çıxış edən Şəhər İcra Hakimiyyətinin başçısı İlham İsmayılov, müasir Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin şərəfli ömür yolundan, çoxşaxəli siyasi fəaliyyətindən, öz vətəni, xalqı qarşısında misilsiz xidmətlərindən danışıb. Ulu Öndərin bütün fəaliyyəti boyu Azərbaycanın çiçəklənməsi və qüdrətlənməsi yolunda gördüyü işlərdən söz açıb. Qeyd olunub ki, Heydər Əliyev siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyevin rəhbərliyi ilə bugün Azərbaycan sürətlə inkişaf edən öndər ölkəyə çevrilib. Daha sonra çıxış edənlər ümummilli liderin böyük xilaskarlıq missiyasından Azərbaycanın inkişafı istiqamətində həyata keçirdiyi layihələrdən söz açıblar. Sonda Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən film nümayiş olunub.